Aleykümselam ve rahmetullah berekatü kardeş. Sual verişi. Yalan danışma barədə hədis var mı? Bəzən dil zarafat edəndə yalan olur. Belə olduqda nə tövsiyə edərdiniz? Əlbəttə ki, yalan heç bir halda olmaz. Yalanın hər bir forması günahdır, haram da olmaz. Və xüsusən də insanları zarafat edəndə belə güldürmək üçün deyilən yalanlar. Çünki Allahın Rasulü buyurub ki, vay olsun kəsə ki, insanları güldürmək üçün yalan söyləyər. Əlbəttə ki, bunun üçün də xüsusi hədislər var. Bu yalanlar kifayət qədər var. Hər bir danışıqda, sözdə yalanlar var. Və bu insan əlbəttə ki, bu yalandan tövbə eləməlidir. Allaha sığınmalıdır, bağışlanma diləməlidir. Və nə olur olsun düzünü axtarmalıdır, düzünü deməlidir. Və xüsusən də bu zarafatlarda belə. Çünki bəzi insanlar zarafatlarda belə yalanlardan istifadə edirlər və deyir ki, o zarafat edin, bir dənə siz güləsiz deyə. Yəni, fərqi yoxdur. Yəni, hətta bunun üçün belə gülməkdən ötürü, insanları güldürməkdən ötürü belə yalan danışılırsa da belə, yenə də bu barədə Allahın Rasulu ona vay olsun belə demişdir. Yəni, bu da əlbəttə ki, vay da cəhənnəmdən bir vadidir, bir yerdir. Ümumiyyətlə, insan zarafat edəndə belə sözün düzünü deməyə çalışmalıdır. Necə Allahın Rasulu bir gün bir qoca arvad gəlir və deyir, ya Rasulallah, mən belə cənnətə düşəcəm. Allahın Rasulu deyir, xeyir, yəni qozalar cənnətə düşməyəcək, yəni bu cür formada düşməyəcəklər. Və qadın köksünü ötürüb gedənə deyir, deyən, yəni hamının cənnətə girəcəyi yaş həddi 33-dür, yəni orada qoca filan olmayacaq. Və sonra qadının başa düşür ki, Allahın Rasulu ona hansı məsələdən cümləni dedi, hansı tərəfdən o cümləni dedi. Yəni, bu yaşında deyil, amma 33 yaşında olacaq. Yəni, bu cür üslublardan istifadə etmək olar. Amma yalan danışmaq, yalan lətifələr, uydurmalar ki, insanlar gülsünlər, zad eləsinlər deyə, əlbəttə ki, bu boş yerə, əsassız yerə gülməyin özü belə insanın qəlbini öldürür. Qəlbində, belə deyim, insan imanını tədricən azaldır. Çox gülmək əlbəttə ki, insanda imanı zəiflədir, Allah qorxusunu azaldır. Ona görə gülmək olar, yəni haqq şeylərə, düzgün şeylərə. Amma yalan, iftira, böhtanlar, məsxərə ilə, lağlağlarla insanları belə deyim, güldürmək əlbəttə ki, bu birbaşa hədislərdə gəldiyi kimi Allahın qəzabına düçar olan əməllərdən biridir və bunu edən insan tövbə eləməlidir. Allaha sığınmalıdır. Allaha qayıtmalıdır və bilməlidir ki, bu cür əməl insanı, belə deyim, insanın müəyyən şəxsi keyfiyyətlər, şəxsi sifətlər var ki, bu cür sifəti olan insanlarda demək olar ki, o xüsusi keyfiyyətlər azalır. Xüsusi keyfiyyətlər azalır. O insan artıq belə ciddi şəxs kimi qələmə alınmır, qəti söz sahibi kimi qələmə alınmır. Ancaq istehza, lağlağı edən kimi və gün o günə qalır ki, görürsən, hətta körpə uşaqlar belə, öz uşağı, nəvəsi yaşında olan uşaqlar belə gəlib onu ilə o cür şir-şir, lağlağı, lağlağı zarafatlar edirlər. Bu da həqiqi mənada, bax, bu zarafatın axırları, bax, bu cür olur. Lağlağların, istehzaların axırı, bax, bu cür olur.